Salam dəyərli dostlar. Bugünkü hekayəmiz Rəşid bəy Əfəndizadənin Bəsirətül Ətfal adlı əsərindən olacaq. Bizim vilayətdə kəndlərin birində o qədər meyvə bağları var idi ki, kənardan baxan adam o kəndin hər yeri böyük bir bağ hesab edərdi. Bahar fəslində kənddəki ağaclar yaşıl yarpaqlarla örtünər, al-əlvan çiçəklərlə bəzənərdi. Ağacların budaqları arasında buradan oraya, oradan buraya ötüşən quşlar nəğmə deyərdi. Bülbülün cəhcəhi, qaranquşun oxumağı, quşların bir-birini çağırmağı eşidənləri valeh edərdi. Payız fəslində ağacların yarpaqları arasından qırmızı yanaqlı almalar, sap-sarı saralmış tüklü-tüklü şaftalılar, armudlar, gavalılar, üzümlər görənləri mənzərəsi ilə heyran edərdi. Günlərin bir günü bu kəndin tərbiyəsiz uşaqları pis bir iş tutdular. Yığışıb harada quş yuvası görsəydilər, onu dağıdır, balalarını götürürdülər. Miskin və məzlum quşlar bu zülmə dözə bilməyib, o kəndi tərk etdilər və bir daha oraya geri qayıtmadılar. Payız keçdi, qış ötdü, nəhayət yaz fəsli gəldi. Amma bu kənddə hələ də quş səsləri eşidilmirdi. Kəndin hər tərəfi səssiz və səmirsiz qalıb bir xarabalığı xatırladırdı. Qurtlar və cücülər ki, əvvəllər quşlar onları görüb yeyirdilər. İndi ağacların üstünə dərişib, onların çiçəklərini və yarpaqlarını yeyib soyurdular. Yaz fəsli olmasına baxmayaraq, ağaclar sanki qış fəslində imiş kimi çılpaq görünürdü. Nəhayət payız fəsli düşdü. Amma o kənddə daha əvvəlki kimi almalar, armudlar, şaftalılar olmadı və nə də o kənddə daha əvvəlki kimi quşların ötməsi eşidilmədi. Bəli dostlar, bu hekayədən nə öyrənirik? Demək ki, bütün məxluqat bir-birinə dəstək olaraq, bir-biri ilə əlbir olaraq gözəl bir həyata davam edir. Yaradılmış olan məxluqata mərhəmət göstərmək, əslində onları yaradana hörmət göstərməkdir. Yerdəkilərə mərhəmət etməyənə, göydəkilər də rəhm etməz.